Ümumi təhsil müəssisələrinin direktorları, direktor müavinləri, məktəbə qədər təhsil müəssisələrinin rəhbərləri üçün təlimlər keçirilir. Əsas məqsəd vətəndaşlarla birbaşa ünsiyyətdə olan təhsil işçilərinin bilik və bacarıqlarının təkmilləşdirilməsi, vətəndaş məmnunluğunun artırılmasıdır. Vətəndaş məmnuniyyətində asan xidmət modeli, emosiyaların idarə edilməsi, effektiv ünsiyyət bacarıqları təlimlərin əsas mövzularıdır. Bakı Şəhər Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva asan innovativ inkişaf mərkəzinin keçirdiyi təlim prosesini izləyir. 3 müxtəlif peşəkar təlimçi və xarici ekspertlərin apardığı təlim prosesi hər bir iştirakçı üçün master klasla daxil olmaqla 2 gün davam edəcək. Təlimlərdə 700 təhsil işçisinin iştirakı nəzərdə tutulub.